Salam dostlar, bugün mübarək bir gündür, 17 yanvar 2026-cı il. Həm dini baxımdan, həm də bugün ətli ərişdənin doğum günüdür. Mən hazırda Perimdə yaşayıram. Burada oxlov tapmaq biraz çətin məsələdir, düşbərə istədik. Və düşündüm ki, düşbərənin tərkibində olan ləvazimatlarla necə bir yemək bişirə bilim ki, artıq düşbərə yemiş qədər olum. Fikirləşdim, ərişdəni alınmadı. Alındıra da bilərsiniz əslində. Umacı düşündüm, yumurta vurmadan, lobya ilə, ətlə, qəşəng umacdan bişirə bilərsiniz. Hazır çəkilmiş ət tərkibinə duzun sarı kökün istiyotu vurulur, yağ soğanda qovrulur ayrıca ət. Umac da ayrıca hazır olunur. Umac hazır olunan sonra yağ soğan eləyirsiniz. Daha sonra hazır lobya burada satılır. Tomatlı gözəl bir şeydir. Lentadan. Gözəldir, gözəl dadı var. Özünüz də ayrıca axşamdan isladılmış lobyadan düzəldə bilərsiniz, pişirib qata bilərsiniz. Bizdə düşbəriyə lobya vurulur. Burada umaca, ətli umaca vurdum ki, o dadı ala bilim. Nanə vurmuşam. Bura Rusiyada, yəni burada yağ tapmaq çətin məsələdir. Çoxudur yağla yemək bişirilir. Kiloluq yağ tapmaq çətindir vedrədə. Belə buyurub hazırlaya bilərsiniz. Əlavə suallarınız olsa yorumda yaza bilərsiniz. Rəsəyədanlayın. Soruşsalar deyirsiniz ki, Röya ixtira eləyibdir. Şamaxlıyam bu arada. Bütün Azərbaycana salamlar deyirəm və vətənin qədrini bilin deyirəm. Həqiqətən də burada hər şey bahadır. Lütfü Azərbaycanda qalın, buralara gəlməyin, çox soyuqdur.